Bizi də ana doğub, biz də bu vətənin oğluyuq. Bizim haqqımızı itirən yuxarıda oturanlar, cənab prezident sizə səslənirik. Prezident köməkçisi Hikmət Əziyev sizə səslənirik. Bizim haqqımıza girənləri xahiş eləmişsə aradan qaldırın. Əgər aradan qaldıra bilmirsinizsə, bizi tutmayın. Qoy biz həmin adamı tutaq, başını əkək biz aradan qaldıraq da xahiş eləm. Onu da eləyə bilmirsinizsə, onu da heç olmasa siz köməkliyində. Cənab prezident, xahiş eləm sizdən. Biz döyüşə gələndə könüllü gəldik, ehtiyatdan hərbi işimizi, canımızı qoyduq. Bədənimdə məsəl üçün bu qədər udar almışam, travma, beldə yırtıq, ora yırtıq, bura yırtıq, daha aşırıcan olmuşuq, başqa nə deyim? Cavan uşağım, 25 yaşım var, bugünkü gündə mən yeriyəndə elə bismas, elə bir kənə, taxtadan düzəldi bilən mən, əsməcə verirəm. Mən də ana evladıyam, bu da ana evladıdır, bu da ana evladıdır, bu da ana evladıdır, bu da ana evladıdır. Bunun iki evladı var, bunlar çoxsular, aman lazım deyil. Onları yoxlayacaq, mən... Yanvan onlaşım bıraq.